Bir müddət öncə İran İslam Respublikasının Azərbaycandakı səlahiyyətli səfiri və dini lideri Seyid Əli Xanneyinin Bakıdakı rəsmi nümayəndəsi Əli Əkbər Ocaq Necad General Polad Həşimovun ailəsini ziyarət edib. Bu barədə İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvi özünün Twitter səhifəsində paylaşım etmişdi. Səfir bildirmişdi ki, səfirliyin hərbi ataşesi və dini rəhbərin Azərbaycan üzrə nümayəndəsi Əli Əkbər Ocaq Necadla birlikdə General Polad Həşimovun evində olub. Qeyd edək ki, səfir bildirmişdi ki, onlar öldürülmüş General Qasım Süleymani adına olan lövhə və medalı şəhid Polad Həşimovun xanımına və övladlarına təqdim ediblər. Lakin şəhid General Polad Həşimovun ailəsi xəbəri təksib edib. Sosial şəbəkədə yayılan məlumata görə, Polad Həşimovun anası Səmayə xanım mükafatı almadıqlarını bildirib. İranın Poladın adına verdiyi medal bizə lazım deyil, oğlumun adından istifadə etməsinlər. Aidiyyəti qurumlardan da medalı geri qaytarmaq üçün bizə kömək etmələrini tələb edirəm deyə Səmayə ana bildirib. Polad Həşimovun qardaşı İlham Həşimov Günas TV-yə açıqlamasında xəbəri təsdiq edib. Bəli, xəbər doğrudur. Biz o mükafatı qəbul etməmişik. Şəhid General Mayor Polad Həşimovun adından sui istifadə etməsinlər.